Kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bu gün yenə də hazırlanması çox rahat və ucuz başa gələn maska ilə qarşınızdayam. İndi hazırlayacağım maska xanımlar, yağlı saçlar üçün nəzərdə tutulmuş bir maskadır. Sizin özünüzün də bildiyiniz kimi, ən effektiv maskalar soqandan olan maskalardır. Bu maska Baş dərisinin vəziyyətini yaxşılaşdırır, saçları möhkəmləndirir və uzanmasını təzələşdirir. Lakin qeyd etmək istərdim ki, soğanla hazırlanmış maskalarda çatışmayan cəhət sadəcə qoxudur. Ancaq yenə də qeyd etmək istərdim ki, gözəl bir hörüm xəyalını quraraq bu maskadan istifadə edəsiniz. E, sadəcə çatışmayan cəhət qox olduğu üçün, yəni nə etmək olar ki, Gözəllik qurban tələb edir. E, mən xanımlar, çox danışmayacam. Gəlin maskamızı hazırlayaq. Bunun üçün bizə lazım olan bir ədəd soğan və gənəgerçək yağıdır. Mənim saçlarım nazik olduğundan, xanımlar, bir ədəd soğanın suyu mənə bəs edəcək. Ancaq sizin saçlarınız çox qurdursa və ya çox uzundursa, Bu zaman 2 ədəd soğandan istifadə edə bilərsiniz. İndi mən soğanın suyunu sıxacam. Gördüyünüz kimi xanımlar, mən soğanımı sıxdım, əzdim, suyunu çıxartdım. Burada tam 2 xörək qaşığı qədər soğanın suyu var. Bununla da uyğunlaşdıraraq yenə gerçək yağımızı 2 xörək qaşığı əlavə etməliyik. 2 xörək qaşığı tamı tamına 2 xörək qaşığı yenə gerçək yağ əlavə edəcəyik. vətdim. Və məhlulumuzu gəlin qarışdıraq. Xanımlar, soğanınız quru olduğundan onun üçün burda məndə daha az çıxdı suyu. Amma siz mütləq ki Miqdararna diqqət edin. Gənəgərşək yağı da, soğan suyu da, hər ikisi eyni porsiyada götürülməlidir. Və bir daha qeyd etdiyim kimi, saçlarınızın qalınlığından, uzunluğundan aslı olaraq özünüz gözəyarı ləvəzimatların miqdarını biləcəksiniz. Əsas onu bilin ki, hər iki vasitədən eyni porsiyada olmaqla istifadə etməlisiniz. Və beləliklə məhlulumuz hazırdır. Bunu saçlarınıza başınızı yuymamışdan əvvəl, yarım saat əvvəl çəkin. Saç diblərinə çəkin və yarım saat saçınızda gözlədin. Sonra başınızı polietilen papaq və ya dəsmalla örtün. Yarım saatdan sonra saçlarınızı yuyun. Və onu da tövsiyə edim ki, şampununuzu çox ətirli şampun seçin, çünki bu vasıtədə soğanın iisi kəskin olur. Belə ümidvaram ki, videomuzu bəyəndiniz. Əgər bəyəndinizsə, bəyəni butonuna basmağı, rəy yazmağı və mənə dəstək olub kanalıma abunə olmağı unutmayın. Sağ olun.